Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, əziz böyük ailə üzvlərimiz, hər birinizin Novruz bayramınızı təbrik edirəm. Sizlərə neçə belə illərə çıxmanızı Allahdan arz edirik. Bugün, dəyərli izləyicilər, birinci videomuzun çəkilişinə başlayırıq. İlk olaraq istərdim, bugünkü çəkilişimizdə bizim xeyriyyəçi qardaşımız, Mübariz Mənsubov haqqında sizlərə məlumat verək. Son bir həftədir bütün sosial şəbəkələrdə Mübariz Mənsubov haqqında Azərbaycanın bütün insanları ona azadlıq istəyirlər. Biz də qoşulduq o insanlara. Allahdan arz edirik ki, bizim gözəl şəxsiyyətimiz, gözəl insan inşallah tezliklə azadlığa çıxar və öz xeyriyyə işlərini davam edər. Bildiyiniz kimi, dəyərli izlədilər, Mübariz qardaşımız Cənub bölgəsinin sakinidir. O bölgənin sakinləri ümumiyyətcə xeyriyyə işlərinə çox dəstəklər göstərirlər. Yəni, o cəmaat həmişə fəal cəmaatdır, yəni xeyriyyə işlərində. İnşallah, yaxın günlərdə bizim gözəl qardaşımız, Mübariz qardaşımızı biz azadlıqda görərik. İnşallah. Və bugün, dəyərli izləyicilər, bizim daimi görülən işlərə maddi yardım göndərən qardaşlarımız da bugün bizlə bir yerdədir. Bizim Ağdam rayonunun Dərbənd kənd sakinləri Elçin və Samir qardaşımız bugünləri bizim ofisimizdədir. Xoş gəlmişsiniz, gözəl qardaşlar. Deməli, dəyərli izləyicilər, qardaşlar çəkilişə çəkilməsini istəmirdilər. Mən isə qardaşlardan xahiş etdim ki, bir də çəkiliş vasitəsilə izləyicilərimiz bizim xeyirxah insanı görsünlər, tanısınlar. Deməli, qardaş bir neçə dəfə adını çəkilməsini istəməyib, Sadiq balamıza maddi yardımlar göndərirdi. Bugün də qardaş gəlibdir bura. Gəlişində məqsəd odur ki, Sadiq qardaşımıza, yəni Sadiq balamıza maddi yardım göstərsin. Samir qardaş, xoş gəlmişsiniz. Elçin qardaş, izləyir istəyirəm. Samir qardaş, xoş gəlmişsiniz. Allah canınızı sağ eləsin, ömrünüzü uzun eləsin, əziz çəkib bu soyuqlu havada gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Yaşan qardaş, öncə sizə təşəkkür edək. Sizin bu xeyir işlərdə sizə uğurlar arzulayaq. Sizə dəstək olan qardaşları da salamlayıram. Allah onlardan da razı olsun. Amin, sağ olun. Bu işdə həm özünüz, həm də yoldaşları, qardaşları sual qazılması üçün, xeyir iş görməsi üçün vasitəçi olursunuz. O işlərə görə də sizə təşəkkür edirəm. Düzdür, əvvəl dediniz, çəkiliş, həqiqətən də mən istəmirdim çəkiliş olsun. Yəni, bu sağ əl verdiyin sonra bilməməlidir, belə bir deyim var. Amma yəni, oturmuşduq, dediniz, Allah razı olsun sizdən də. Sadiq balaya dəstək ola, Sadiq bala yəni, görür ki, ilərləyişi var. Bəli, çox şükür Allah'a. Görür ki, ilərləyişi var. Dəstək olan ona, o da özü gerisin, özü məktəbə geçsin, dərslərinə davamiyyəti yaxşı olsun, dərsini yaxşı oxusun. Mən də bugün gəlişimdə yenə də Sadiq bala dəstək üçün gəlmişəm. Allah tezliklə ona şəfa versin. Amin, inşallah. İnşallah ki, o da tezliklə öz həyat tərzini, normal həyat tərzinə qayıtsın inşallah. İnşallah, Allah canını sağ eləsin. Allah sizləri var eləsin. Həqiqətən dəyərli izləyicilər, biz özümüz də şahid olursunuz çəkilişlərimizdə. Bizim xeyriyyə işlərə Ağdam sakinləri də, xüsusən də qürbətdən çox saylı qardaşlarımız, belə arzu anamızın özü də Ağdam sakinidir. Buradan arzularımızla bayrağımızı təbrik edirik, neçə belə illərə çıxmasını arzu edirik inşallah. İstəyirəm. Yəni, Ağdamın Mərcili kəndindən bizim qardaşımız Sankt-Peterburq şəhərindən dəfələrlə bizim xeyriyyə işlərə yardımlar göndərir. Hətta Kürşanbalıya krapatda alınmasına məsələt göndərmişdi və digər şəxslər. Ümumiyyətcə, yəni bizim bölgə, Azərbaycanımızın hər bir bölgəsindən xeyriyyə işlərə yardımlar göndərirlər.
Bir sözle bizim Azərbaycanımız elə bu işdə dünyada yani lider dövlətdir, lider ölkədir ki, bir-birinə hani mən inanmıram ikinci bir ölkə var ki, bu qədər bir-birinə arxa dayaq olurlar. Bəlkə görməmişəm. Bəlkə siz görmüşsünüz. Mən bizdən böyüksünüz. Yox, eşitməmişəm. Mən görməmişəm ki, yəni dediyiniz kimi də biz bu Azərbaycan cəmiyyəti həqiqətən də yerindən, yurdundan asılı olmayaraq imkanı olmayana dəstək olmaq üçün deməli ki, demir ki, bu Şəmkirlidir, bu Qərbləridir, bu Ağdamlıdır. Hamısı bir yerdə cəmləşirlər, hamısı bir yerdə dəstək olurlar. Allah hamısından razı olsun, Allah özlərini artırsın. Çox sağ ol, deməli, dəyərli izləyicilər, biz sırağa günü, yəni dünən yox sırağa, özünüzə gördük, şahid olduk ki, bizim Şəmkirli qardaşımız, evin qardaşımız bayram sovqatı olaraq iri buynuzlu heyvan kəsdirdik. Onun ətini bir səfərdik, həmişəki qaydadan, təminatlı ailələrə çatdırdı və Emin qardaş axşam bizə zəng vurdu, öz təşəkkürünü çatdırdı bütün izləyicilərə ki, sağ olsun o izləyicilər xoş sözlər üçün, gözəl sözlər üçün biz də Emin qardaşın adından bütün izləyicilərimizə dərin təşəkkürümüzü çatdırırıq, onlara uca Allahdan uzun ömür, can sağlığı arzulayırıq. Və deməli, dəyərli izləyicilər, daimi bizim hesabımıza Rusiyadan maddi yardım göndərən qardaşımız Ağzabədi rayon sakini, deməli, Ömər balamızın atası axşam bizim hesabımıza 6000 rubl vəsait göndəribdi. Qardaşımız qeyd etdi ki, 1000 rubl xəyam işə verərsən, 5000 rublunu evimizin tikintisinə və qardaş xahiş edir ki, bu günlərim efir vasitəsilə bizim qardaşlara da müraciət edəsiniz ki, bizim də evin tikintisi dayanmasın. İnşallah mən qardaşa dedim bu barədə, bizim evimiz Allah köməklə yaxın aylarda yəni tikintisi davam edəcək. Sadəcə bunu qardaş bizə xahiş etdi ki, efirdə səsləndirərsəm, mən də qardaşın xahişini nəzərə aldım. Bəli, biraz sıxıntımız var, daha doğrusu yəni, xeyirxah insanların sıxıntısıdır. Yəni bizim görülən işlər, bizə maddi yardım, xüsusən Rusiyadan gəlir. Rusiyada da hal-hazırda sərhədlər bağlı olduğu üçün qardaşlarımızın vəziyyəti yəni, bir də çətinləşibdir. İnşallah, yəqin ki, bu çətinliklər, bu sıxıntılar qalar yerdə və həmişəki kimi öz işlərimizi davam edərik. Mən dünən keçmişə nəzər saldım, orada baxıram ki, biz deməli İlham xalanın evini may ayında başlamışıq. Yəni may ayında həm İlham xalanın evini tikdik, yəni may ayından başlayaraq həm Rəsmi xalanın, həm Əlavə qardaşın, həm də Familə bacının, bir də Emin qardaşın. Bəli, yəni may, dekabr ayına qədər, yanvar ayına qədər o 5 dənə böyük iş gördük. Yəqin ki, bu ilki işimiz keçəninki işlərimizdən də güclü olacaq inşallah. Bir də salamatçılıq olsun, Allah sizləri qorusun, Allah Azərbaycanını qorusun və əziz izləyicilər, bizim bir kənd sakini bizdən xahiş edib ki, efir vasitəsilə qardaş deməli, sürücü işləmək istəyir, yəni böyük maşının sürücüsüdür. Xahiş edir ki, efir vasitəsilə səslənəcəm bəlkə, yəni ölkə daxili, yəni Azərbaycanda kimlərəsə sürücü lazım olar. Yəni qardaşın böyük maşını sürməsi üçün yəni sürücü vəsiqəsinin kateqoriyası buna imkan verir. Deməli, qardaş Hüseynov Mirzə Yaqub oğludur. Telefon nömrəsi də 050-869-6355-dir. Qardaş xahiş edir ki, kimlərəsə, olar ki, hansısa firmiyə, hansısa sahibkara sürücü lazım olarsa, bizdən əlaqə saxlayıb və orada gedib işləyə bilərik. Bir daha, əziz qonaqlarımız xoş gəlibdir, şəfa gətmişsiniz, Allah sizləri qorusun, Allah sizləri var eləsin inşallah. Və dəyərli izləyicilər, videomuzun sonunda Sadiq balamızın səhhəti ilə bağlı sizlərə məlumat verəcəyik. Yəni, Tahir qardaşımız video seçib göstəribdir. Orada yəqin ki, baxıb Sadiq balamıza da öz dəstəyinizi inşallah əsir gəlməzdir. Biz çəkilişimizi yekunlaşdırırıq. Ola bilsin, ikinci çəkilişimizdə gözəl çəkilişimiz oldu, gözəl işlərimiz oldu. Ona qədər də sizlərdən sağollaşırıq. Sizlərin hər birinizə uzun ömür, can sağlığı arz edirik. Salam dəyərli qardaş bacılar, hər birinizin axşamınız xeyir, hər birinizi xoş gördük. Mən burdan bütün izləyicilərimizi
bütün Azərbaycan xalqını, dünya Azərbaycanların Noruz bayramını təbrik edirəm. Neçə-neçə belə illərə çıxsınlar. Allah hər birinin canını sağ eləsin. Allah hər birinə razı olsun. Bugünə qədər Sadiq paramıza dəstək oldular, yardımcı oldular. Bəzi anlaşılmazlığa görə üzr hesab eləsinlər. Yəni, Sadiq paramızın malcələri yəqin ki, yollar açılandan sonra yenə gedib davam olunacaq. Allahın izni ilə, Allahın köməkli ilə. Allah bütün xeyirxah qardaş bacılar hər birinin canını sağ eləsin. Qazançların başlarından töksün. Ömürlərin uzun eləsin. Mən buradan hər bir kəsim bir daha Noruz bayramını təbrik edirəm. Gün o gün olsun ki, bax belə bu bayramları öz torpaqlarımızda, öz vətənimizdə, öz yerimizdə eləyək. Allah hər birinin razı olsun. Axşamınız xeyir. Axşamınız xeyir. Hər birinizin bu ölümüzə gələn bayram, Noruz bayramını təbrik edirəm. Allah hamınıza rüzü bərəkət gətirsin. Allah hamınızın başından töksün. Allah üstümüzdən bu pis xəstəlikləri uzaq eləsin. Sizə qurban olum. Mənim nəvəmə dəstək olmuşsunuz. İndiyə qədər dəstək olmuşsunuz. İndən belə də ona dəstək olum. Bu şeyə görə Vanisiyə yol bağlıdır. Bu uşaq qaydasıdır xəstəxanaya. Ona görə müalicəsi biraz dayanıbdır. Sizdən xahiş edirəm bu uşağa dəstək olursunuz. İndən belə də bu uşağa dəstək olun. Allah hər birinizin ömrünüzü uzun eləsin. Allah canınıza dəyiləsin bala. Mən heç nə demirəm. Bir onu deyirəm ki, bu uşağa həmişə dəstək olursunuz. Allah ömrünüzü uzun eləsin. Allah balalarınızı gözünüzə çıraq eləsin. Amin inşallah. Novruz bayramını təbrik edirəm. Kimin? Elşəni. Arz edirəm ki, oğul qız toyu görəsən. Allah hamınıza dəyməsin. Allah hər birinin, hər bir kəsin balasını xoşbəxt eləsin. Allah anana dəyməsin bala. Çox sağ ol. Sadiqə dəstək olursunuz. Sadiqə axşamı xeyir. Sizin axşamsın. Nətərsən? Bir əmləri, dayları, hər bir kəsi bayramı təbrik elə də canlıyım. Azərbaycan, dəyər qardaş bacı bayramı təbrik edəm. Yeşil mən bayramı təbrik edəm. Yəsə bayramları keçirəm. Allah bu qarabınızda sizi qorusun. Amin inşallah, amin. Sadiq, əxrarın nətər işləyir? Yaxşı işləyir. İnşallah da yeriyib yürən gələysin. İnşallah, Allah o gün eləsin ki, yerisin, yürüsün. Allahdan onu arzulayırıq. Başqa nə arzulaya bilər ki? Qoğuncunu da qıra bilər. Qıra bilər. Ha, qışı. O da uşaqlar kimi məktəbə gitsin. Amin. Uşaqlar kimi meydançada top oynasın. Amin mən inşallah. Mən onu arz edirəm. Amin inşallah. Allah hər bir kəsin balasını qorusun, amin. Sadiq də içində. Sadiq də içində. Çox sağ olun. Allah hər birinizdən razı olsun. Allah hər birinizin balasını qorusun. Balası olmayanlara gözəl balalar qismət eləsin. Allah bu xəstəliyi də Azərbaycanımızdan uzaq eləsin. Allah bütün... Amin Allah. Bir də Nuray balamı təbrik edirəm. Bayramını təbrik edirəm. Allah ona uzun ömür can sağlığı versin. Anası ilə bərabər. Amin inşallah. Bu mənim nəvəmə çox dəstək olun. O elə olmamalı idi. Amin. Allah ömrünü uzun eləsin. Amin, amin. Çox sağ olun, gecəniz xeyrə qalsın, Allah canınızı sağ eləsin. Allah köməyiniz olsun, Allah sizdən razı olsun, bala. Çox sağ olun.